Hayır, Yılmaz. Elman Ağayev dindar, dindarlar siyasındaydı, həbs edilən dindarlar siyasındaydı. Bu gün azadlığa çıxır. Rəşad Əliyev də həmçinin dindarlar siyasında olubdu. Rasim Kərimov, Səid Dadaşbəylinin demək dəstəsi adlanan cinayət işi ilə bağlı həbs olunmuşdu MTN tərəfindən. Əli İnsanov. Təbrik edirik, Yərim Əlim. Sağ olun. Hər zaman azadlıqda. Azadlıq sizin haqqınız idi. Çöldə adamlar son. Hə, gələcəm, sizə gələcəm. Həsən, ol, yalxar. Ol, qısır oradan. İsmail, bu gün mən yazıyorum. Əməlin təsiratlarınızla görüşə bilərsiniz. Nurla. Bəli? Bayırdə. O, bayırdə. Yolur. Ehtiyat olmuşam. Bununla da... Bayırdır. Əli İnsanov bildirdi ki, bir neçə dəqiqə sonra çöldə jurnalistlərin sualına cavab verəcək. Hal-hazırda Əli İnsanov demək rəhbərliyin birlikdə kabinetinə qalxdı. Həmişəki kimi soyuqqanlıdır. Gözləyirik və bildirdi ki, jurnalistlərin suallarına cavab verəcək.